Son günlər birdəfəlik müavinətlərin əldə edilməsi ilə bağlı vergi ödəyicilərində müəyyən narazılıqlar yaranmışdır. Məsələyə aydınlıq gətirmək üçün istərdim qeyd edim, vergi ödəyicisini eyniləşdirmə nömrəsi nədir? Vergi ödəyicisini eyniləşdirmə nömrəsi qısa desək VÖN, hüquqi və ya fiziki şəxsin vergi ödəyicisi olduğunu təsdiq edən sənəddir. Bütün vergi ödəyicilərinin uçotu onlara dövlət vergi orqanları tərəfindən verilmiş VÖN əsasında həyata keçirilir. VÖN aktiv və ya passiv ola bilər. Vergi ödəyicisi fəaliyyətini dayandırırsa, onun VÖN-ü passivləşdirilir. Yəni, aktiv VÖN şəxsin vergi ödəyicisi kimi fəaliyyət göstərdiyinin və gəlir əldə etdiyinin, passiv VÖN isə bu fəaliyyəti dayandırdığının və sahibkar kimi fəaliyyət göstərmədiyinin göstəricisidir. Hər hansı fiziki şəxs VÖN-ünü ləğv edirsə və sonra yenidən VÖN almaq üçün vergi orqanlarına müraciət edirsə, həmin şəxsə yenə əvvəllər onun adına olmuş VÖN verilir. Nazirlər Kabinetinin 7 aprel tarixli 127 nömrəli qərarı ilə təsdiq edilmiş koronavirus pandemiyası dövründə xüsusi karantin rejiminin tətbiq olunması ilə əlaqədar işsiz kimi qeydiyyatda olan şəxslərə birdəfəlik ödəmənin verilməsi şərtləri və qaydasına əsasən birdəfəlik sosial yardımdan imtina olunmasının bəzi şərtləri mövcuddur. Bunlardan biri şəxsin yaxud onun əri və ya arvadının sahibkar kimi aktiv VÖN-ə sahib olmasıdır. Başqa sözlə desək, fəaliyyəti dayandırılmış, yəni VÖN-ü passiv olan şəxslər üçün birdəfəlik ödəmənin alınmasında heç bir məhdudiyyət yoxdur. Fəaliyyətini dayandırmış, yəni VÖN-ü passiv olan fiziki şəxslər birdəfəlik ödəmənin alınması üçün müvafiq qaydada Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinə müraciət edə bilərlər. Birdəfəlik ödəmələrin verilməsi üçün fiziki şəxsin adına olan passiv VÖN-ün ləğvini tələb etməyin heç bir hüquqi əsası yoxdur. Vətəndaşın VÖN-ünün olması onun avtomatik olaraq gəlir qazanc əldə etməsi kimi başa düşülməməlidir. Bunun üçün fəaliyyət göstərmək, işləmək lazımdır. Yardım və ödəniş verilərkən onun hansısa sənədinin nömrəsinin olub-olmaması yox, həmin şəxsin gəlirinin, qazancının olub-olmaması, az təminatlı olub-olmaması əsas kimi götürülməlidir. Əlavə olaraq bildirmək istəyirəm ki, dövlət dəstəyi çərçivəsində fərdi sahibkarların muzlu işçilərinə ödədikləri əmək haqqının bir hissəsinin dövlətin ayırdığı vəsait hesabına ödənilməsi, mikro sahibkar qrupuna daxil olan fərdi sahibkarlara isə birbaşa maliyyə dəstəyinin göstərilməsi prosesi davam etdirilir. Bugünə qədər 200 mindən çox sahibkar və muzlu işçilər bu proqramdan yararlanıblar. Amma qeyd etmək istərdim ki, bir sıra sahibkarlar maliyyə dəstəyi proqramına qoşulmaq üçün internet vergi idarəsində olan şəxsi kabinetlərində yaradılmış müvafiq ərizə ilə deyil, məktub ilə müraciət edirlər. Bir daha sahibkarların nəzərinə çatdırırıq ki, onlar internet vergi idarəsində olan şəxsi kabinetlərinə daxil olmaqla müvafiq ərizə formasını dolduraraq təqdim etməlidirlər. Həmin müraciətlər araşdırıldıqdan sonra göstəricilərin Nazirlər Kabinetinin müəyyən etdiyi şərtlərə uyğun gələn vergi ödəyicilərinə ödənişlərin həyata keçirilməsi təmin olunacaqdır.